Hər vaxtınız xeyir olsun əziz dostlar, hörmətli izləyicilər. Xırdalanında mərkəzdə 4 saylı məktəbin yanında 78 kvadrat metr sahəsi olan 3 otaqlı gəlmişik mənzil sizə çəkib təqdim eləyək. Yataq otaqlarını gördünüz. Birinci gördüyünüz detski idi. Uşaqlar üçün nəzərdə tutulmuşdu bu otaq. Bura giriş hissəsidir, çöl qapısına kimi dəyişilən. Koridor da yetərincədir, genişdir. Bura sanitar qovşağıdır. Hamamla ayaq yolsu bir yerdədir, gördüyünüz kimi. Duşevoydur. Bütün aksesuarlar da quraşdırılıb. Keçək qonaq otağını təqdim eləyək. Bax belə bir geniş qonaq otağı var. Əla təmirdir, gözəldir. Hətta kondisionerdən tokunu nəzərə tutublar, belə bir yerini qoyublar da belə deyək. Bax qonaq otağını görürsüz, genişdir, qəşəngdir, səliqəlidir. 4 nömrə məktəbində yanındadır, icra hakimiyyətinin yaxınlığındadır, mərkəzdədir. Bura isti poldur, isti döşəmədir. Balkonunu gördünüz, balaca belə bir balkonu var, hardasa 200 kvadratdır. Burada mətbəx hissəsidir. Start qiyməti 120 idi. Bayrama özəl 1000 manat endirim olub. 119 min manata 78 kvadrat metr sahəsi olan bu mənzilin sahibi ola bilərsiniz. Kupçalıdır. Binanın kupçası var. Yəni alqı-satqıdan sonra mənzilinizə də kupça ala bilərsiniz. Əlaqə nömrəsi profildədir. Gəlin, baxın, kim alsa Allah xeyrin versin. Hər kəsin evi olsun. Hələlik bu qədər. Sağ olun.